çimərliklərdə monitorinqlər aparıldı və bir sıra problemlər aşkarlandı. Paytaxtın Buzovna, Zulba, Mərdəkan, Şüvəlan, Noxanı, Görədil, Dardaran, Bilgə və Pirşağı çimərliklərində dəniz suyunun fiziki, kimyəvi, bakterioloji göstəriciləri normadadır. Bəzi çimərliklərdə isə tam əksinə. Qaradağ rayonu arasında Sahil çimərliyi, Səbari rayonu arasında Şıx çimərliyi, Suraxan rayonunda Hövsan çimərliyi və Xəzər rayonu arasında iki Türkan çimərliklərində, eyni zamanda Respublikanın şimal və cənub rayonlarındakı olan çimərliklərdən və Sumqayıt şəhərinin arasındakı olan çimərliklərdə vətəndaşlarımızın çimməsi məqsədə uyğun sayılmır. Mövsümə start verildikdən sonra diqqət çəkəcək əsas məsələlərdən biri də təhlükəsizlik qaydalarına əməl edilməsidir. Hər yay dəniz sahilində bədbəxt hadisələrlə bağlı xəbərlər izləyirik. Buna səbəb isə bəzən insanların istirahət üçün üst tutduqları çimərliklərdə müəyyən qaydalara əməl etməməsidir. Statistikaya görə ötən il çimərlik mövsümündə 210 nəfər boğulmaqdan xilas olunub. 65 nəfərin isə cəsədi çimmək qadağan olunan nəzarətsiz ərazilərdə aşkarlanıb. Belə halların baş verməməsi üçün mövsümün açılışına qədər bir sıra tədbirlərə start verilib. Dalğıçlar vasitəsilə sualtı müayinələr aparılmış, sualtı təmizləmə işləri görülmüşdür. Hal-hazırda çimərliklərdə istirahət edən vətəndaşların təhlükəsizlik qaydaları ilə bağlı maarifləndirilməsi üçün məlumat verici nişanların quraşdırılması, eyni zamanda xidmətin balansında olan xilas etmə texnika və vasitələrin və dalğıc əməliyyatlarını icra etmək üçün nəzərdə tutulmuş avadanlıqların saz vəziyyətə gətirilməsi tədbirləri həyata keçirilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin xilasediciləri tərəfindən çimərlik ərazisində üzmə sərhədini müəyyən edən nişanlar məhz çimərlik ərazisində quraşdırılır. Hansı ki, bu nişanlar bura qədər təhlükəsizlik üzmə xəbərini verir. Dərinlik olaraq 1 metrə 70 santı. Bunu ondan ötürü qoyulur ki, yerləşdirilir ki, istirahət edən şəxslər həmin bu məhdudlaşdırıcı nişanları üzərək daha dərinə hərəkət etməsinlər. Çimərliklərdən istifadə edənlərə diqqətli olmaq, təhlükəsizlik qaydalarına əməl etmək tövsiyə olunur. Əgər hər hansı bir çimərlikdə xilas edicilər yoxdursa, xilas etmə texnika və vasitələr mövcud deyilsə, bu həmin ərazidə təhlükəsizlik tədbirlərinin görülmədiyini və bu ərazilərdən istifadənin təhlükəli olduğunu bildirir. Suvarma kanallarında, çaylarda, süni göllərdə, su anbarlarında istifadə edən insanların həyat və sağlamlığına ciddi təhlükədir. Çimərlik mövsümünə iyunun 15-dən start veriləcək. Vüsal Ayrifsoy, Elvin Qəhrəmanov, Vüsal Qaracan, AzTV Xəbər.